Lardan fərqli olaraq sözləri əksinə çevirməklə ifadə edir. Söhbət Mingəçevir şəhər sakini Fidan Yusifovadan gedir. Mütəxəssislər deyirlər ki, sözləri əksinə çevirərək ifadə etmək və nitqdə yaranan sürətli danışıq halları müəyyən dövrdə alınan travmalarla əlaqədardır. Sujet izləyək. 13 yaşlı Mingəçevir sakini Fidan Yusifzadə kitabda oxuduğu cümlələri asanlıqla tərsinə çevirə bilir. Fidan deyir ki, onda bu bacarıq özünü hələ 4-cü sinifdə oxuyarkən bir üzə verib. Televizorda, TV-lərdə kitabı oxuduqda elə olduqca birinci sözlərdən başladım, sonradan sonra artırdım həmin o sözləri. Məsələn, sənin ad familiyanı bizim üçün tərsinə çevir. Ədəfi zinlədi. Sonra xoş gəlmisiniz. Uşaqlı sizinlək. Mən 5-ci sinifdə oxuyuram. Nəyəm? İciniyəsəm, ətfi inəzəm, uyruqa. Mütəxəssis Kamil Yusifov deyir ki, logoped elmi nəzəriyyəsinə müxtəlif danışıq dilləri daxildir. Onlardan biri də sözləri tərs danışmaqdır. Mütəxəssisin sözlərinə görə tərs danışma bacarığı olan uşaqlar da zeyni və əqli inkişafın geriləməsi halı baş verir. Məsələn, görsən ki, məsələn, normaldır. Bir neçə zamandan sonra görsən ki, həmən bu normal beyin. Elə bir şey ortalığa sardı ki, məsələn, adam belə mat qalır ki, bu nə olan bir işdir belə. Başa düşürsən, o sosial mühitdən asılıdır, qidalanmadan asılıdır, tərbiyədən asılıdır, hamiləlik necə keçir, ondan asılıdır. Burada faktorlar çoxdur, həddindən artıq çoxdur. Nevropatoloq Salih Kərimovun sözlərinə görə, dildə olan sürətli və tərs danışmalar travmalar nəticəsində yaranır. Kiçik yaşlarda koleskadan məsələn travma yıxılıb, travmatik halda olan çəkələmələr olur. Bir də ən çox faiz nevrozların uşaq forması var. Bu uşaqlarda çəkələmə, danışığında dəyişiklik, qüsurlar olur. Mütəxəssislər onu da hesab edirlər ki, süni qidalardan istifadə edən uşaqlarda nitq qüsurlarına daha çox rast gəlinir. Bunun da əsəb sisteminə çox böyük təsiri var. Elnar İbrahimova, Nərmin İbrahimova, Ramin Ələskərli, Vasif Lətifov, Mingəçevir, Yevlax. Rejun Xəbərin bugün buraxılışı üçün təqdim edəcəklərimiz bunlardan ibarətdir. Əziz tamaşaçılar, diqqətinizə görə təşəkkür edirik. Siz də ARB kanalını izləməkdə davam edin. Çünki həmkarım